Bakı sakinləri ictimai nəqliyyatın qiymətlərinin qalxmasına görə nə deyir? Bakıya etiraz edənlər var artmasına var. Təxminən neçə faiz etiraz edir qiymətlərə? Şey vaxtında mən gedəm, o böllərdə gedəm. Oldu, sağ gediş haqqı var. Nə qədər ucuz olsa bir o qədər yaxşı. Amma indiki 30 qəpik, sizcə doğru... Çox sağ ol. Qiymətlərin artması ilə bağlı. Heç kim etiraz eləmir. Hər kəs razıdır. Çox sağ ol. 30 qəpiyə etiraz eləyənlər var. Var, var. Təxminən neçə faiz etiraz eləyir? Buyurun xanım, fikirlərinizi deyək sizə. Qanun eləmir də hər halda qiymətlər sizi. Əlbəttə qanun eləmir. Buyurun. Əlbəttə qanun eləmir. Bizim maaşımız nə qədərdir ki, biz bir 30 qəpiyi də verək. Aldıq maaşa da bax, bazara baxsın, sonra qiymətlərə. O yuxarıda oturanların acı, bir toxun acdan nə xəbəri var? O vəziyyətdə də hamısı etiraz eləyir. Azərbaycan xalqı hamısı etiraz eləyir. Siz konkret kimi günahlandırırsınız yəni bu cür? Böyle qiyməti bahalaşdıralı. Bəlkə də prezidentin xəbəri yoxdur bundan. Ola bilsin. Çünki Səlim Müslümov kimilər oturublar orada, ona görə. 30 qəpiyə almaq rahatdır, yoxsa çətindir sərnişinlərdən? Bahar sərnişinlərdən. Ümumiyyətlə etiraz edənlər var. O qədər. Təxminən neçə faiz etiraz edir qiymətlərə? Götürəndən yarısından çox. Maddi imkanınız imkan verir. Sizdə də elə? Hamım da gəlcək. İş adamıdır, gedib gəlmək. Təxminən neçə faiz etiraz edir qiymətlərə? Hamı deyil, pasajlardan sonra. Sən deyəmə, sən deyəmə, sən deyəmə. Çox bahadır, maaş artmır. Ona görə də maaş artsa, hə, maaş artmıram. Maaş artsın, ondan sonra, hə, onda mən razı olarmam. Heç hamı narazıdır, hamı. Yəni, 20 qəpiyə atan doğru mən deyim mən. Deyəməm ki, gec şarkı 30 qəpiyədir, gec ol 30 qəpiyədir.